Türkiye'de özünü polkovnik kimi təqdim edən şəxs kebabçıymış. Xəbər verdiyimiz kimi Türkiye'nin Marmaris Bələdiyyəsi tərəfindən təşkil edilən tədbirdə özünü 2021-ci ilin iyulunda bu ölkədə baş verən yanğınların söndürülməsində aktiv iştirak edən Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin komandiri kimi təqdim edən Rasim Əhmədliyə fəxri fərman verilib. Sonradan həmin şəxsin Fövqəladə Hallar Nazirliyinin əməkdaşı olmadığı aydın olub. 32 gün aza istinadla xəbər veririk ki, Rasim Əhmədli uzun müddətdir ki, Türkiyədə yaşayır və kebabçı işləyir.